üzünü tutaraq buyurdu ki, bazı Zeynəb, artık bugündən sənin qəmlərin, kədərli günlərin başlayır. Və buyurdu, anamın yadigarı. Çünki İmam Hüseyn əleyhissalam bazısı Zeynəbin yadigarı idi. Özü də ən istəkli yadigarı idi də. Allahdan diləyək, hər kəsə Allah xanım Zeynəb ilə İmam Hüseynin bazı qardaşlığını nəsib eləsin. Aydındır qocalan Zeynəbim, gözləri yolda qalan Zeynəbim, Zeynəbəm yalan, bilmirəm, vay vay vay. Gecə yatmışsan hayanda, külə batmışsan ayanda, gecə yatmışsan ayanda, külə batmışsan ayanda. Bacınam dindir Hüseynim, yaslıyam əzalıyam.